Aziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz. Qoç bürcü 2021-ci ildə Qoçun prioritetinin əmlak təhlükəsizliyi olacağı görünür. İlin əvvəlində başlayan enişdən xilas olacaqlar ancaq iş həyatında atılacaq addımları düşünəcəklər. Bu mərhələ tırtıl metamorfozuna bənzəyir, çünki bir neçə ay ərzində işlərinin hansı istiqamətə gedəcəyini göstərən bir kəpənək meydana çıxacaq. Baharın əvvəllərində Qoç hazırlıq, açıq fikir və fədakarlıq hiss edəcək. Hədəflərinizə çatmağa başlayacaqsınız. Ancaq yenə də həyatınızın digər tərəflərini, xüsusən də sağlamlığınızı xatırlayın. Yetərincə diqqət etməsəniz xəstələnə bilərsiniz və bu sizə mənfi qayıda bilər. İş hər şey deyil, sağlamlığınıza, dostlarınıza və ailənizə də diqqət yetirməlisiniz. Yaz Qoçun 2021-ci ildə münasibətlərində pozulma görəcəyi fəsildir. Kiməsə qarşı ciddi davranırsınızsa növbəti səviyyəyə keçməyin vaxtı gəldi. Birlikdə yaşamaq istəyirsən, bunu otağınıza təklif etmək istədinizmi? Yoxsa uşaq sahibi olmaq istəyirsən? Kainat bu qərarlar üçün arxanızda duracaq. Emosional tərəfiniz əvvəllər olmadığı kimi üzə çıxmağa çalışacaq. Yenə də tələsik davranışınıza diqqət yetirin. 2021-ci ilin ikinci yarısında Marsın qız bürcündəki mövqeyi səbəbindən nişanənin nələr yaşayacaq? İş həyatında yüksəliş. Kainat yaradıcılığınızı qığılcımlandıracaq və sizi düşündürəcək şeyləri ortaya qoyacaq. Sizə yaradıcılıq bəxş edəcək insanlarla görüşməklə yanaşı, vacib iş görüşləri ilə görüşməyi düşünün. Həm də bir müddət oxumağınızı tövsiyə edirik, çünki bu müddət ərzində məlumatları çox yaxşı başa düşəcəksiniz. İl boyu Qoç sağlamlıqlarına çox diqqət yetirməlidir. Bu bürc altında doğulan insanlar mövsümü dəyişikliklərə son dərəcə həssasdır və bu səbəbdən də ilin bu vaxtında xəstəliyə məğlub ola bilərlər. Ancaq ehtiyac duyduğunuz vitamini qəbul edərək və nizamlı məşqlər edərək bunun qarşısını ala bilərsiniz. İlin sonuna kimi Qoç bürcündə olanlar həddindən artıq özünə inam hissinə diqqət yetirməlidirlər. 2021-ci ildə çox şey əldə edəcəksiniz və varlığınızı yeni bir səviyyəyə qaldıracaqsınız, ancaq təvazökarlığınızı qoruyun. Uğurunuz olduğu kimi mükafatlandırılacaq. Dostlarınız və ailəniz sizi mənfur hesab etməməsi üçün bununla öyünməyin. Buğa bürcü 2021-ci il buğalara başqalarını başa düşmək üçün böyük bir qabiliyyət verəcək. Bu yer işarəsi olanlar ümumiyyətlə təşəbbüskar, həvəsli və özlərinə inandırlar və bu keyfiyyətləri ilə ətrafdakılara ilham verirlər. Həyatlarını daha da yaxşılaşdırmaq üçün dərin bir istək olacaq. Həyatın demək olar ki, hər anını yenidən qiymətləndirəcək və planlarını pozacaq heç bir şey onların qarşısında durmayacaq. Baharın gəlməsi ilə buğa bürcü insanları həyatlarında qan etmədikləri şeyləri dəyişdirməyə ehtiyac duyacaqlar standartlarına uyğun olmayan hər şey həyatlarından çıxmalıdır. Onları daha da həvəsləndirmək üçün böyük zehni gücə etibar edə bilərlər. İşarənin göstərdiyi başqa bir şey. Xüsusən də iş həyatında və münasibətlərdə geniş miqyaslı fasilələrə hazırlaşmaq lazımdır. Yaz aylarında Yupiter balıqlar içində olacaq. Bu səbəbdən buğa bürcləri tamamilə gözdən kənar və maraqsız olacaq. Buna baxmayaraq, ehtiyacı olan hər kəsə kömək etməyə davam edəcəklər və bunun müqabilində bir neçə dürüst dost qazanacaqlar. Əlbəttə, bu yalnız dostluqla məhdudlaşmayacaq. Bu dövrdə özünüzü çox məmnun hiss edəcəksiniz və heç bir şey zövqünüzü əsəbləşdirməyəcək. İlin ikinci yarısında ulduz falı düşüncənizi yaxşılaşdıracaq. Çox düşünəcəksiniz və tez-tez fikirlərin haradan gəldiyini xatırlamayacaqsınız. Hansı işdə olmağınızdan asılı olmayaraq, bu sizi iş həyatınızda ulduz edəcək sahib olduğunuz inqilabi fikirlər iş həyatınıza müsbət təsir edəcək. Buğa bürcü insanları tərəfindən onlara qoyulan həddindən artıq tələblər azaldığına görə 2021-ci il daha hamar bir inkişaf elədi. Heç kim mükəmməl deyil və gözlənilən təliyə düşdüyünüz anda yoga nəfəs alma üsulları, meditasiya və ya bitki çay içməyinizi məsləhət görürük. Bu, başqa öhdəliklər götürməzdən əvvəl sakitləşməyinizə kömək edəcək. İlin sonunda itaətkarlıq səviyyəniz yüksələcək, beləliklə bilmədiyiniz şeylərə asanlıqla uyğunlaşacaqsınız. Hər şeyi etməyə hazır hiss edəcəksiniz və bu gücü bütün buğa bürcləri hiss edəcəklər. Bürcünüz 2021-ci ildə hakim olacaq bir çox sosial problem gətirəcəkdir. Son ayları ailənizlə birlikdə rahat və mübahisəsiz bir mühitdə keçirin. Əkizlər bürcü əkizlər bürcünə sahib olanlar özlərini məhv edən davranışlardan çəkinməlidirlər. Çox balanslı görünsələr də ara sıra öz daxili aləmlərində özləri ilə vuruşacaqlar. Əkizlər bürcünə baxdıqda 2021-ci ildə ürək rahatlığına çatmağı düşünəcəkləri görünür. Dünyanın iş prinsipləri barədə dərindən düşünməyə dalacaqsınız. Ancaq unutmayın ki, bu mənəvi istiqamətləri aşmaq çətin ola bilər.
Yaz mövsümü ərzində münasibətlərinizdəki dəyişikliklərə münasibətinizi nəzərə almağı unutmayın. Münasibətlərinizdən razı olmadığınız hər şey üzə çıxacaq və son dərəcə çətin olacaq. Ancaq münasibətlərinizdə harmoniyanı qorumaq və həmfikir insanlarla görüşmək üçün qaçırılmaz bir fürsət olduğunu görməyə çalışın. İnkişafınız üçün çox faydalı olacaqlar. Yayın gəlişi ilə Yupiterin dolça bürcünə təsiri sayəsində əkizlər son dərəcə yaradıcı olacaq və istər sənətdə, istər işdə, istərsə də mətbəxtdə fikirlərini mümkün qədər həyata keçirmək istəyəcəklər. Bürc problemsiz qalacağınızı, yəni demək olar ki, heç bir şeydə problem yaşamayacağınızı söylüyor. Bu enerji 2021 ili boyunca sizinlə olacaq, bu səbəbdən enerjinizi hədəflərinizə çatmaq üçün istifadə etməkdən çəkinməyin. İlin ikinci yarısında özünüzdə bir qarşıdurma yaşayacaqsınız, bəlkə də bu münaqişə fikirlərinizdə ürəyiniz arasında olacaq. Çarəsiz hiss edirsinizsə, etibar etdiyiniz birisindən kömək istəyin. Bəzən ürəyiniz boşaltmaq düşüncənizi boşaltmaq üçün idealdır əkizlər bürcünə aid olanlar bölünmüş şəxsiyyətləri ilə tanınırlar, bu səbəbdən anidən dəyişə bilərlər. Nəticədə bədbin və qərarsız olmağa meyillidirlər. Bürcünüz əkizlərdirsə, işarəniz balansınızı tapmağa kömək edəcək fəaliyyətlərlə vaxt keçirməyinizi tövsiyə edir. Bunlar tai chi, yoga və ya şəxsiyyətin bütövlüyünə daha çox zərər verə biləcək travmadan qurtarmaq üçün bəzi üsullar ola bilər. İlin sonunda məyusluq qapınızı döyə bilər. Belə vəziyyətlərdə heç bir şeyin əbədi qalmadığını xatırlamağa çalışın. 2021-ci il sizin üçün çox yorucu bir il olacaq, ancaq güclü bir iradə ilə asanlıqla öhdəsindən gələ bilərsiniz. Qarşınıza çıxan çətinliklərdən qorxmayın. Güclü olun və qarşıya çıxan çətinliklərlə qarşılaşın ki, layiq olduğunuz mükafatı alasınız. Xərçəng bürcü xərçəng bütün əlamətlərin ən həssas əlamətidir, həyatındakı hər hadisəni çox şəxsən qəbul edirlər. 2021-ci ildə bürcünüz bənzər bir enerji gətirəcək və ustalıq tələb etsə də həssaslıqlarının səbəb olduğu gərgin vəziyyətlərin öhdəsindən gələ biləcəklər. Kainat hisslərinizlə işləmək üçün cəsarət verəcək, belə ki, stresli vəziyyətləri asanlıqla həll edə bilərsiniz. Məsələn, 2021-ci ilin yazında üzərinizdə olan vəzifələr sizi boğa bilər. Sakit olmasanız və prioritetlərinizə aydınlıq gətirməsəniz, əsəb böhranı ilə qarşılaşa bilərsiniz. Xərçəng bürcünə aid olanlar işin onlar üçün nə qədər vacib olduğunu qiymətləndirməli olacaqlar, səy göstərməyə dəyər və ya başqa bir şey axtarmaq daha yaxşıdır. Bürclər yayda işdəki vəziyyətin sakitləşəcəyinə işarə edir. Bu su işarəsi dövründə gözlərini həyata açan insanlar Yupiterin balıqlar içində olacağı üçün ətrafdakı insanlarla aralarında bir məsafə olduğunu hiss edəcəklər. Bu səbəblə yaxın olduğunuz insanlar sizinlə bir problem olduğunu düşünəcəklər. Onlara özünüz və zövq aldığınız şeylər üçün biraz vaxt lazım olduğunu söyləyin. İdman kimi fiziki hərəkətlər edərkən özünüzü böyük hiss edəcəksiniz. Negativ hallarla qarşılaşarkən biraz tərləyəcəksiniz, ancaq sosial mühitinizi aşacaq və yenidən qazanacaqsınız. 2021-ci ilin ikinci yarısında fiziki və zihni sağlamlığınıza diqqət yetirməyinizi tövsiyə edirik. Bir xəstəliyə qalib gələ bilərsiniz, ancaq qısa müddətdə sağlam qidalanmaq, idman etmək və stresdən qaçmaqla aradan qaldırmaq olar. Bir böhran keçirirsinizsə, sizi daima dəstəkləyən və ən yaxşı başa düşən ailənizdən kömək istəməkdən çəkinməyin. Bu il həm də dostlarınızı seçməli olduğunuz bir dövr keçəcəksiniz. Vəziyyətləriniz irəliləməyinizi kimin dəstəklədiyini və kimin dəstəkləmədiyini düşünməyə məcbur edəcək. Bu səbəbdən xərçəngdə daha faydalı olacaq münasibətlərə diqqət yetirmə fürsəti olacaq və işarənin altını çəkərək nəyi izah edəcək. Həyatınıza yeni insanlar girəcək və onlarla birlikdə olmağınızdan zövq alacaqsınız. İlin sonunda sizi əminamanlıq gözləyir. İntuisiyanız zirvədə olacaq və sizinlə o qədər aydın danışacaq ki, onu görməməzlikdən gələ bilməzsiniz. Şübhəli bir şey olduğunu düşünürsənsə, bunun məntiqi bir səbəbinin olacağını bil. Şir bürcü 2021-ci ildə Şir bürcü üçün maraqlı təcrübələrlə dolu görünür. Bu il əvvəl olmadığınız yerləri ziyarət etmək və söhbət etməməyi söylədiyiniz birinə, hətta sizin üçün şirin olmayan birinə yaxınlaşmaq üçün yaxşı bir zamandır. Bu yaxınlaşmalara meydan oxumayın, bəlkə də əhəmiyyətli dərəcədə irəliləməyinizə kömək edəcəklər. Şir gündəlikdən nifrət edir, ona görə də bu il gözlənilməz olmaq istədikləri bir il olacaq. Yazda bədəniniz və zihniniz yenidən doğulacaq, buna görə düşünmək və yaşamaq istədiyiniz çox şey olacaq. Zihni enerjiniz hər kəsi narahat edə biləcəyindən daha güclü olacaq və bu o deməkdir ki, Şir bürcünə mənsub olanlar özlərini yuxarıda hiss edəcəklər, ancaq həddindən artıq həssas olmaqdan çəkinin, çünki bu məyusluqla nəticələnə bilər. Başqalarının təhqirlərini şəxsən qəbul etməyə meyilli ola bilərsiniz, hisslərinizi gizlətməyinizi məsləhət görürük. Bu onların tələsindən qaçmaq üçün yeganə yoldur.
Yaz aylarında Yupiterin dolça bürcünə təsiri səbəbilə yaxınlarınıza, xüsusən ailənizə böyük kömək edəcəksiniz. Bürc münasibətlərinizin titrəməsinə və hətta fikir ayrılıqlarına səbəb ola biləcəyinə işarə edir. Bunun öhdəsindən gəlməyinizdə böyük yolunuz var, bu məsuliyyətdən əl çəkməyin. Həm də özünüzə qulluq etməyi unutmayın, tətil planlaşdırın və ya məşq edin. 2021-ci ilin ikinci yarısında tanış olmayan təcrübələr yaşayacaqsınız. Nümunə gətirmək üçün bu proses bilmədiyiniz yerlərə səyahət etmək üçün əla bir fikirdir. Dostlarınızdan və sosial dairənizdən danışanda sizi təqib edənlərə diqqət yetirən bir irəliləyiş olacaq və kimsə həyatınızı alt üst edəcək. Bürclər böyüməyinizi istəyir, amma əsas sual buna hazırsınızmı? Xüsusilə karyeranızda qarşıya çıxan çətin problemləri həll etməkdən çəkinməyin öhdəsindən gələcəksiniz, mükafatlandırılacaqsınız. Çil bürcləri ilin sonuna yaxın istirahət etməkdən məmnun olacaqlar. 2021-ci ilin hamısı son dərəcə yorucu olub və ailənizlə birlikdə yaxşı istirahət edə biləcəyiniz dövr qış mövsümündə sizi gözləyir. Bu sizə daha çətin problemlər gətirəcək, yenidən enerjinizə qovuşacaq və bir neçə həftə içində nəfəs alıb ən arzuladığınız şeylərə çatacaqsınız. Qız bürcü torpaq işarəsi olan qız bürcü çox bacarıqlı, çalışqan və sadiqdir. 2021 qız dövrü üçün sınaq dövrü keçəcəkləri üçün çətinliklərlə dolu bir il olacaq. Yolunu azmayacaqsınız, çünki mahiyyətcə nə etdiklərini bilən fərdlərsiniz. İş həyatınızda, sosial dairənizdə və hətta özünüz üçün gələcək dəyişikliyə hazır olun. Bahar mövsümündə xarici aləmi yaradan şeyin əslində sizin daxili aləminiz olduğunu başa düşəcəksiniz. Duyğularınız fani dünyanı ayırmaq potensialına sahib olan bir sıra şeyləri təmsil edir. Düşündüklərinizə diqqət yetirin. Həm də indi etdiyiniz həyat tərzi seçimlərini yenidən qiymətləndirməyin vaxtı gəldi, daha təzə qidalar istehlak etməyə necə və ya daha çox idman. Bədəniniz və ruhunuz bu qərarlar üçün sizə minnətdar olacaq. Qız bürcünün üzvləri olan şəxslər yay gələndə işlərində işləməyin məntiqli olub olmadığına qərar verməli olacaqlar. Bəlkə müdiriniz və ya iş vəzifələriniz sizi çoxdan bəri narahat edir. Niyə başqasını axtarmayaq? Sanki naməlum sulara üzmək kimidir. Lakin 2021-ci ildəki işarələrə görə qız bürcülərin səhv bir addım atmaq lüksünə sahib olmadığını vurğuluyor. Əvvəlcə kapitalınız az olsa da sonunda çox xoşbəxt olacaqsınız. Yupiterin dolça bürcünə təsiri ilə 2021-ci ildə sizi başqalarını çox yaxşı başa düşəcəyiniz bir dövr gözləyir. Buna görə özünüzü onların yerinə qoymaq çox asan olacaq. Bu dövrdə yaxşı məsləhətlər verəcəksiniz, ancaq öz xoşbəxtliyinizə laqeyd yanaşmayın, bu prioritetiniz olmalıdır, baxmayaraq ki, bəziləri bunun egoist olduğunu düşünə bilər. Yaşadığınız münasibətlər bugünə qədər çox uyğun idi. Qız bürcü insanlar böyük bir dəyişiklik gözləyir. Bürcünüzə baxdığımızda əlaqəni kəsməyə qədər uzanan fikir ayrılıqlarının olacağını görə bilərik. Çox gözyaşı tökəcəksən, amma zamanla hər şeyin yaxşı bir səbəb üçün olduğunu başa düşəcəksən. Təəssüf ki, ilin sonunda bürcün gətirdiyi hər şeyin üzərinizə düşmə riski var, bu da sizi ciddi bir prosesin gözlədiyi anlamına gəlir. Çox çətin bir il yaşadığınızı düşünürsünüzsə, bunun tamamilə normal olduğunu başa düşə bilərsiniz. Ehtiyacınız olan qədər istirahət etməyi unutmayın, zihninizin yorğunluğunu alacaq. Hər zaman tələsməyin mənası yoxdur. Tərəzi bürcü 2021-ci il tərəzilər üçün daha balanslı bir il kimi görünür, amma bu hər şeyə yüngül yanaşmalı olduğunuz anlamına gəlmir. Ətrafınızdakı insanlara həddindən artıq laqeyd yanaşırsınızsa, sizi mənfur hesab edirlər. Ancaq bilməlisiniz ki, bürcülər 2021-ci ildə tərəzilər üçün bir çox kiçik və böyük uğurlar hazırlamışdı və bu son illər üçün layiqli bir mükafatdır. Yaz fəslindən həm fiziki, həm də mənəvi cəhətdən gözəl hiss edəcəksiniz. Bürcülər idman etməyə başlamaq üçün yalnız uyğun vaxt olduğunu söylüyor. Bunu edə biləcəyinizi hiss etmirsinizsə, qısa məsafələrə qaçmaq və ya uzanmaq kimi daha sadə şeyləri sınaya bilərsiniz. Yəqin ki, hər sahədə daha yaradıcı olmağa imkan verəcək enerjini hiss edəcəksiniz. Yaz aylarında tərəzi sahiblərinin işlərində uğurlu hiss etmələrini tövsiyə edirik və bu səbəbdən dünyaya müraciət edə biləcək fikirlərini həyata keçirirlər. Ancaq həyatın yalnız işdən ibarət olduğunu düşünməyin, ortağınız və ya dostunuzla əyləncəli bir səyahətə çıxmağa çalışın. Əvvəlcə aşırı dozadan danışdıq, 2021-ci ilin ikinci yarısında diqqət yetirin. Bu səbəbdən şəxsi inkişafımızla əlaqəli bir çox fürsəti əldən verə bilərsiniz. Sizi tam sağalda bilən biri həyatınıza girə bilər, ancaq bunu hiss etdirməsəniz, qısa müddətdə əllərinizdən çıxa bilər. Hər şeydən əvvəl bu il tərəzi üçün təhsil almaq vacibdir. Bürc dolça bürcündə olan Saturnun təsiri sayəsində məlumat almağa mükəmməl şəkildə köklənəcəyinizi göstərir.
uzun müddətdə bir sahə ilə maraqlanırsınızsa, niyə onun kursuna yazılmır və ya heç olmasa kitabxananızı kitabla bəzəyirsiniz? Bu yol gələcəkdə sizə xoşbəxtlik gətirəcək yoldur. Bu ilin sonunda böyük yaradıcılıq hiss edəcəksiniz və bu o deməkdir ki, sənətlə maraqlanacaqsınız. İstər rəsm, istər musiqi, istər yemək, istərsə də əl işi olsun, mütləq özünüzü yaxalaya bilərsiniz. Bununla birlikdə ziyarət etməyi və ailənizin dəstəyinizi gözləməyi unutmayın. Bəlkə də gələn il onlarla tətilə getməyi düşünə bilərsiniz. Əqrəb bürcü olanlar çox iddialıdırlar və 2021-ci il iş həyatında bəzi çətinliklər gətirəcəkdir. Uzun müddətdir bir layihə üzərində işləyirlərsə, bu il onlar üçün qırılma nöqtəsi ola bilər. Pul xərcləməkdə daha diqqətli olun, həddən artıq xərcləmək mənfi vəziyyətə sala bilər. Baharın başlanğıcından bəri çox şey haqqında düşünəcəksiniz, buna görə sanki iş həyatınızı yuxarıdan aşağıya dəyişdirməyiniz lazım olacaq. Tanımadığı bir yola girməkdən qorxmayacaqsınız və qorxmamalısınız, çünki işarəniz bu yolun sonunda buraxmağın bahasına da olsa sizi sevinç və xoşbəxtliyin gözlədiyini göstərir. Yayın gəlişi ilə yoldaşınız və ya dostlarınızla tətilə getmək mütləq düşüncənizi rahatlaşdırmaq üçün əla bir fikirdir. Çünki bu son bir neçə ayda məruz qaldığınız iş təzyiqini unutmağın ən təsirli yoludur. Beləliklə, 2021-ci ilin qalan hissəsi üçün kifayət qədər fiziki və zihni enerji toplaya bilərsiniz. İlin ikinci yarısında əqrəb üzvləri iqtisadi problemlərlə qarşılaşa biləcək, bir zamanla qarşılaşa bilər, ailənizdən kənarda heç bir qənaətiniz olmadığını soruşun. Kredit almaq sizə xeyirdən daha çox zərər verə bilər, bəlkə də başınızı qoyduğunuz evi itirə bilərsiniz. Həm də sakit olmağa çalışın, çünki bu proses həmişəlik davam etməyəcək və maddi vəziyyətiniz yeni bir sürət qazanacaq. Əsəbi olma meyliniz varsa, ulduz falı sakitləşdirici düşüncə və yoga üsullarını tövsiyə edir. Fiziki sağlamlığınız zihni sağlamlığınızla sıx bağlıdır. Buna görə təzə, meyvə və tərəvəz yemək, mütəmadi idman etmək və valeryan və limon balzamı kimi bitki çayları içmək sizə zərər verməyəcək. Bunlardan heç birini etməsəniz, 2021-ci il bürc təqviminə görə əqrəb üçün məyus və tutqun olacaq. Yupiterin balıqlar üzərindəki təsiri altında əqrəb bu il yüksək səviyyədə bir uzaq görənlik hiss edəcək. Ayrıca bir çox fəlsəfə edəcəklər və hətta həyatın mənasını şübhə altına alacaqlar. Çox dərin dalmaq əvəzinə ətrafınızdakılara nəzakətli bir şey etməyə çalışın. Buna bənzər şeylər dünyanı daha yaxşı və daha qatlana bilən bir yerə çevirir. Oxatan bürcü atəş işarəsi olan Oxatan çox nikbin və həvəslidir və bu xüsusiyyətləri ətraf mühitə yaymaqdan çəkinmirlər. Oxatan bürcü üçün 2021-ci il başqalarına ilham vermək və özləri haqqında bir şey etməkdən ibarət olacaq. Ailəniz, həyat yoldaşınız və dostluq münasibətləriniz daha ahənglər olacaq. Ancaq bu dövrdə sağlamlığınız təhlükə altında ola bilər. Yazda onlarla insan həyatınıza girə bilər, amma bəlkə də onlardan biri niyyətləri düşündüyünüz qədər təmiz deyil. Xoşbəxtlikdən Oxatan bürcündən etibarən güclü bir intuisiyaya sahibdir. Buna görə kimsə tanımaq üçün çox şey tələb etmir. Bürc təqvimi göstərir ki, başqaları ilə münasibətlər əvvəllər olmadığı kimi inkişaf edəcək. Yayın əvvəlində fiziki cəhətdən yaxşı olmayacaqsınız. Hətta xəstələnə bilərsiniz, bu səbəbdən C vitamini əlavə edib müntəzəm idmanla immunitet sisteminizi gücləndirməyinizi məsləhət görürük. Oxatan bürcünün üzvləri fiziki vəziyyətlərinə heç bir faydası olmayan iş yükü ilə mübarizə aparacaqlar. Özünüzü düşünün, işləriniz gözləyə bilər. Sağlamlığınız bir nömrəli prioritet olmalıdır. 2021-ci ilin ikinci yarısında çox itaətkar olacaqsınız və bu çətin olsa da istənilən vəziyyətə uyğunlaşa biləcəyiniz deməkdir. İndi hər problemin həllini tapa bilərsiniz, beləliklə ətrafınızdakı insanlar sizdən məsləhət almaq istəyə bilər. Bürclər sizə ailənizin mütləq çox vacib bir şey olduğunu söylədiyinə görə ailənizə xüsusi qayğı göstərməlisiniz. Yupiterin dolça bürcünə təsiri sayəsində düşüncələriniz daha mütərəqqi olacaq və bu səbəbdən öz və başqalarının problemlərinə həll yollarınız həmişə ənənəvi olmayacaq. Bürc təqvimi Oxatan bürcü üçün 2021-ci ildə fərqlərin ola biləcəyini göstərmək üçün dərslər verəcək bəzən fərqli bir bucaqdan baxmaq yaxşıdır. Oxatan mübarizələrlə dolub bir ili geridə qoydu, buna görə ilin son aylarında layiqli bir fasilə verməlidirlər. Bir həftə sonu gözəllik salonuna getmək, maraqlı bir kitab oxumaq və ya heç bir şey etmədən rahatlamağa necə? Zehni və fiziki olaraq rahatlayacaq və qarşınıza çıxacaq çətinliklərə daha çox hazırlaşacaqsınız. Oğlaq bürcü çalışqan və inatkar bir yer işarəsi olan Oğlaq bürcünü sıx bir il gözləyir. Həqiqi bir təcrübəyə hazırlaşın, sakit qalmaq çox vaxt çətin olacaq. 2021-ci il Oğlaq bürcünün ulduz falı, dostları, həyat yoldaşları və xüsusən də ailə ilə münasibətlərində qıvrılmalar olacağını göstərir.
Yaz mövsümündə yəqin ki, kimsə ilə qarşı durmadan qaça bilməyəcəksiniz, bəlkə də birdən çox adamla mübarizə aparacaqsınız. Uzun müddət münasibətdə olsanız, ayrılıq ilə nəticələnə biləcək ağır döyüşlərin qapıda olduğunu unutmayın. Bürc təqviminə baxarkən buna müqavimət göstərməyin mənasız olduğu görülür. Sizi daha maraqlı bir əlaqə gözləyir. Yay gələn kimi oğlaq ehtimal ki, özlərini əsəbilikdən qoruya bilməz. Bəlkə ailənizdə dözə bilməyəcəyiniz bir şey oldu. Hər şeyin olduğu kimi olduğunu unutmayın. Özünüzü bu vəziyyətdən uzaqlaşdırmağa çalışın, çünki müdaxilə etsəniz pis tərəfiniz olacağını unutmayın. 2021-ci ilin ikinci yarısında daha sakit olacaq harmonik münasibətləri xəyal edə bilərsiniz və öhdəliklərinizin asanlıqla aşılacağına əmin olun. Bürcləriniz daha çox məsuliyyət gətirəcək bir promosiyonun qapısında olduğunuzdan xəbər verir. Buna dəyər olub-olmadığını merak edəcəksiniz. Qərar sizindir, bəlkə daha çox işləyəcəksiniz, amma digər tərəfdən iş həyatınız daha cəlb edici olacaq. Oğlaq bürcü olanlar özlərini də düşünməlidirlər. Bu müddət hobbilərinizi yaxşılaşdırmaq üçün uyğun zamandır. Daha çox zövq alacaqsınız və bir müddət özünüzə istirahət edəcəksiniz. Yaradıcı ideyalarınız ən yüksək həddə çatıb və bundan yararlanmamağınız həqiqətən kədərlidir. Çox düşünürsən, niyə onları reallaşdırmağa çalışmırsan? Özünüzə daha çox vaxt ayırsanız, buna dəyər tapacaqsınız. 2021-ci ilin sonunda Saturn Dolça bürcündə olacaq, yəni ətrafınızla ayaqlaşa bilməyəcəyinizi hiss edirsiniz. Düşüncələrinizi təhlil etməyin vaxtı gəldi və oğlağa özlərini göstərmək üçün bənzərsiz bir fürsət verildi. Hər cəhətdən razısınızmı? Əks təqdirdə nəyi inkişaf etdirə biləcəyinizi düşünün. Dolça bürcü yəqin ki, heç bir hava nişanı Dolça bürcü kimi dost deyil. Başqalarına kömək etdikləri və oynaq bir şəxsiyyətə sahib olduqları üçün başqaları tərəfindən sevilirlər. Əsas problem duyğularını necə ifadə edəcəyini bilməmələri, buna görə özlərini izah etmək əvəzinə ürəklərində saxlamalıdır. Bürc təqviminə görə 2021-ci il dolça üçün çətin bir il olacaq, çünki hisslərini ifadə etməli olacaqlar. Əks təqdirdə uzun müddətdir ki, keyfiyyət münasibətləri olacaqlar. Bahar gələndə tempiniz biraz azalacaq və sanki heç bir irəliləmədiyiniz kimi düşünəcəksiniz. Ümidinizi itirməyin. Təsəvvür edin ki, bu dövr qış yuxusudur, vaxtı gələndə gözlədiyinizə dəyər olduğunu hiss edəcəksiniz. Rutin əsəblərinizi alır, buna görə yeni bir hobi edin və çoxdan bəri maraqlandığınız bir sahəyə baxın. Yupiterin dolça bürcünə təsiri səbəbindən yay biraz çətin olacaq. Bəlkə də peşman olduğunuz bir şey etmişsiniz, amma nəticədə dolça həqiqəti söyləməli olacaq, buna görə də bunu təxirə salmağın mənası yoxdur. Bürc təqviminə baxanda dürüstlüyün buna dəyər olduğunu görürük. İstəklərinizi bir şüyədə məhdudlaşdırın və bir dəfə də olsa açın. Bəlkə də əvvəlcə asan olmayacaq, amma nəticədə peşman olmayacaqsınız. 2021-ci ilin ikinci yarısında aileniz arasında bir böhran olacaq. Bürclər əvvəllər yaxşı olmadığınız insanlarla münasibət qurmağa başlayacağınızı söyləyir. Beləliklə, ailəniz bölünəcək, sizi qarşıda bir çox anlaşılmazlıqlar var. Bunları nəzərə almağı unutmayın. Dolça üzvləri bunun öhdəsindən gəlməyə çalışmasalar narahat olurlar, bunun özləri üçün yaxşı bitməməsi mümkündür. Unutmayın ki, bundan keçəcəksiniz və bundan sonra əvvəlkindən daha xoşbəxt olacaqsınız. Hər fırtına həyatınızı məhv etməz bəziləri yolunuzu təmizləyəcək və böyüməyinizə kömək edəcək. 2021-ci ilin sonu çox dinc olacaq, ancaq tək qalmağın lazım olduğunu hiss edəcəksiniz. Bəlkə də dostlarınızla etdiklərinizdən zövq almırsınız, ancaq onu satın almağa çalışsanız peşman olmayacağınızı da qeyd etmək lazımdır. Bəzən ətrafdakı bir dəyişiklik və başqalarının fikirlərini almaq faydalı ola bilər. Balıq bürcü su işarəsi olan balıqlar çox duyğuludur və 2021 xüsusilə onlar üçün çətin bir il olacaq. Ancaq bu semestr sizə özünüz haqqında çox şey öyrədəcək və öz davranışlarınızı kənardan müşahidə etmək şansı əldə edəcək. Çox göz yaşı tökəcək və əsəbləşəcəksən, ancaq bununla əylənəcək və xoşbəxt olacaqsan. Balığın 2021 ulduz falı təqvimindəki hər pislikdə yaxşı olduğu açıqca görülür. Yupiter dolça bürcündə olduğundan işdə etdiklərinizi necə təşkil etmək kimi bir çox şey haqqında düşünəcəksiniz. Bununla birlikdə məsuliyyət götürməkdən qorxacaq, buna görə müdiriniz daha böyük işlər görməyinizi istəyəndə bunu etməyə razı olmayacaqsınız. Narahat olmayın, ulduz falı da deyir ki, bu işi görsəniz peşman olmayacaqsınız. Bu, bəlkə də karyeranızın inkişafında zəruri bir addımdır. Yaz mövsümü içinizdəki qəzəbi oyadacaq, beləliklə ətrafınızdakı insanlara qəzəbli görünəcəksiniz. Unutmayın ki, bu cür hissləri başqalarına yansıtmağın mənası yoxdur. Bunun əvəzinə yumruq torbasını tutun və yorulana qədər yumruq atın.
Veya evde tek başına ağzınızı yastıkla örtmeye ve kışkırmaya çalışın veya tavana bakın. Bunun işlediğini görende təəccübləneceksiniz. 2021-ci ilin yarısında son derece yorgun hissedeceksiniz. Ancak hiçbir şey bitmeyip ve indi kədər qəzəbi əvəz edəcək. Həmişəkindən daha çox emosional hissedirsinizsə, yaxın dostunuzun çiğnində ağlamağa çalışın. Balıqlar bu cür münasibətlərə ehtiyac duyurlar və ağladıqdan sonra özlərini rahat hiss edəcəklər. Bürcləriniz heç də yaxşı olmaya bilər, amma çox güman ki, bu il çox yaxşılaşmağa imkan verəcək. Duyğularınızda saflaşırsınız və sizi yeni bir gələcək gözləyir. Qorxmayın, çünki gələcəyiniz keçmişinizdən daha parlaq olacaq. Balıqlar ilin sonunda aileleriyle eğlenecekler, kiminsə ihtiyacı olduqda el uzatmaqdan çekinmeyecekler. Çok şey yaşamışsınız, buna göre çölə çıkmak ve seyahat etmek size zarar vermir. Təbiyyat gezintisine çıkın ve hafta sonunuzu güzellik salonunda geçirin. Şübhəsiz ki, bu rahatlığa layıksan ve bu başka şeyler hakkında düşünmeye de kömük edecek. Xüsusilə ortağınız veya dostlarınızla birlikte gidersinizsə, çok eğleneceksiniz. Gülüş en yaxşı mənəvi vasitelerden biridir. Aziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.